Ali, uzun həmişə bayağı da hamaya o. Ha, sana hoşum var. Çok mübarek ki Allah sağlığı kısmet eylesin. Her iki taraflı. Onu kadar şaşkınlar. Bu da bana söyledi. Anzulamanın şəkli çox müxəssas. Allah mübarək eləsin. Allah mübarək. Həmişə tol olsun, şənli olsun. Öyle konservli olsun. Köpəklər də olsun. Baxılı xəbərim. Niyə xəbər? Sağ ol ay Xalil, sağ ol. Sağ ol. Allah mübarək eləsin. Doğuştunuz da Allah'ım ki. Topala sağlık da. Oğlanı çıkarır. Direktör yalan çıkarır. Ben Çabiyan, az okumuyor. Çabiyan, aslında mı? Atatürk'e bak. Allah mübarək eləsin. Allah bu iki genci xoşbəxt eləsin. Allah səndə canını salamat eləsin. İnşallah Rabağın böyük toyunda, böyük toyunda. İnşallah. Böyük toyunda. Teyze. Bayan Suza'ya. Havuza. Havuza. Güzel. Bayan Suza'ya. Cinç piyaya şurada sıkıştı Allah'ım. Cinç piyaya. Çok mübarek. Çok mübarekti. Oğullu kızlı olsunlar. Boşa karısınlar. Sağ ol. Allah bu dili mübarək eləsin. Söz ileride. Söz ileride. Allah mübarək eləsin. Haydi. Mübarək sevmişler. Asli çıkır şaka. Açık. Buraya çıkartın. İyi adlı nukata mı yani? O kadar. O kadar. Mırkının da bakıyor başak. O kadar iyi. Şimdi burada da şak yiyorsun. İstibirişon dinləmiş bika, çumun sıxanın ana izapis bika. Bu gələcək nəsli bir də nümunə babon. O çama arxan, çama çıxına baxdın yol göstərənin, amma çumun bu bir ibrət yazam. Çumun har sıxanı kəlimə və kəlimə zapis eləcəklər, yazdırcılar. Bunlar ağıllı ağsaqqallardır, bizim məsləhətçilərimizdir. Çok mübarək. Onları bir-birinə və zapis eləcəklər. Hər anın ürək sözləri var bu kesinlər. Mən günlərin birində bu ağsaqqalların evinin birincisində mən Allah mübarək eləsin, Allah mübarək eləsin. bizim ən belə şərafətli, belə nüfuzlu ağsaqqalların birinin evində qonaq oldum. Çok mübarək. Ya Allah. Hadi bu kaça gidiyor? Həmişə şadlıda olsun, Allah mübarək eləsin. Xoşbəxt olsunlar. Oğul qız sahibi olsunlar inşallah. Siz də həmişə biraz şadlı məclislərdə iştirak edin. Az tapılan şanıdır, yoxsulların sığıncağı sığdaşım. Müqəddəsdir məşət yeri bizlərə, hümmət gedib bizdən o şən ellərə. 11 nəfər düşüb indi dillərə, ad qoyanı daim yaşat sığdaşım. Sığdaşlı dadaş. Belə ağsaqqalların gərək qədrini bilək. Bizim sözlü söhbətli həqiqətən də ağsaqqallarımız var. Şeirli, hekayəli ağsaqqallarımız var. Ona görə də onların sözləri dillərdən dillərə əzbər olunmalıdır. Məclislərdə onların sözləri deməlidir. Onlara geniş yer verilməlidir. Çox sağ olun.